Yeni gündən, yeni vlogdan hər birinizi salamlayıram xanımlar. Bugün bacınız tənbəl olub, axşamüstü vlog açdı. Biraz işimiz var idi, qismət də evdə idi, o bir evə getmişdik. Gələsi əşyalarımız var idi, onu gətirdik, onu yerləşdirdik. Yəni bir sözlə başımız qarışıq idi. O bir evdə qalan yemək stolu idi, güllərimin stolu idi, qaz balonu idi. O bir gözlü qaz peçimdən əl çəkmədim, mən onu da gətirdim. Onu nəyə görə gətirmişəm bilirsinizmi? Biz orada qaz balonu işlədirdik, hökumət qazı yox idi. Sadəcə qışda kombiyə gəlirdi qaz, o kombidə böyük evdə idi. Yəni biz tərəfə qaz deyən şey çatmırdı. Biz də balon işlədirdik. O balonu da təzə doldurmuşdum, içi dolu qaz idi. Onu da gətirdim, çölə qoydum, çöldəyi stolun. Bir tərəfinə qaz peçini yerləşdirdim, balonu da stolun altına yerləşdirdim. Ona görə yerə gətirdim ki, qızartma yeməkləri pişirəndə, balıq qızartmasıdırmı, pirajkidirmi, belə qoxusu olan yeməklər pişirəndə istəyirəm ki, çöldə pişirəm, çöldə qızardım. İndən sonra da mürəbbə vaxtları da yaxınlaşır, mürəbbə zat pişirəndə də çöldə etmək istəyirəm. Yəni istəmirəm, evin içi çoxu qoxa, balıq qoxusudur, ət qoxusudur. Yəni, əvvəllər elə yerdə yaşayırdıq, məcbur idik. İndi mən belə fikirdəyəm. İndi bilmirəm, mənim bu fikrimlə razılaşan olacaqmı? Yəni, işləyən qaz peçidi deyə atmadım. Bir də bayaqdan yorumları oxuyuram. İnanın ki, o qədər gözəl, xoş yorumlar yazırsınız. Bəzən də deyirəm, ay Allah, insanlar nə gözəl, təmiz qəlbli insanlar var. Allah o gözəl ürəklərinizə görə versin. Allah o dediyiniz arzuları milyon qatını sizlərə vermiş olsun, əvəzini vermiş olsun. Çox gözəl yorumlar yazırsınız. Səmimi ürəkdən deyirəm xanımlar. Allah hər birinizin evinizə ruzi bərəkət yetirsin. İçində də bizə inşallah hər şey yaxşı olar. Dua edirsiniz ki, buradan da öz evinizə gedərsiniz. İnşallah. Allahın birliyi məsləhətdir. İnşallah. Nəysə yenə çənəm düşdü. Nə iş görəcəm bugün bilirsinizmi? Bugün buralar belədir. Burada hazırlamışdım bayaq pomidor xiyar salatası. İndi bunu bir boşqaba tökəcəm. Bundan boşaldacağım. Burada da getdim. Kartoşka aldım. İstədim çox alam. Paketlə alam. Gördüm. Həm kartoşka deyil. Yaralıdır. Nə bilim xəstə, bitimikdir. Bir 4 dənəsini seçib gətirdim. Dedim buradan yox deyib ayrı yerdən alaram. Bir də köbələk aldım. İstəyirəm ki, indi kartoşkalı köbələk supu pişirəm. Elə fikirdəyim. Bunu da indi gətirib boşaldacağım. Burada da dünən pişirdiyim lobya supudur. Burada da ki, biraz uşaqların qablarıdır. İndi bunu yuyarım. Hardan gəlib çıxıb buraya bunu götürüm. Belə, vəziyyət belədir. İndi mənim buraya alasım nəyimdir bilirsən birinci olaraq. Əsas, ən hər şeydən önəmli pərdəmdir. İstəyirəm ki, mətbəx üçün tül pərdələr satılır qəşəng. Ondan alam. Biraz özümü toparlayayım, ondan sonra onu həll edəcəm. Otaqların ərəsinə bir dənə tül pərdəsi alacağım. Bir də bəzi yorumları oxuyurdum mən. Xanımlar yazır ki, oradayı əşyaları gətirə bilərdiniz. Bəli, gətirə bilərdim. Nə tər gətirə bilərdim? Sadəcə gərək söküb elə gətirəm. Sökəndə də alınmır. Bilirsinizmi, onu geri yığanda o kravat elə səs verə-verə dururmu? Nə bilim, belə lıqqılıyır da düzgün olmur, oturmur şuruplar yerinə. Ona görə istəmədim. İnşallah Allah imkan versin. İrəliyən vaxtlarda bir taxt, yəni spalni ala bilərəm. Təzəsini olaraq ala bilərəm. Bir də bəzi xanımlar yazır ki, divan da ala bilərsiniz, stolun dalına düz yazıblar. İndi o fikirdəyəm də mən. İntası hələ biraz özümə gəlim. İndi heç kim başından aşağı yağmır imkan. Hamı da dama-dama göl olur, hərəkət edir. İnşallah hər şeyin qaydasına salarıq. Zamanla siz də görərsiniz. Bəlkə Allah elə qismət edir. Buradan da köçürəm öz evimə. İstədiyim əşyaların ən gözəlini öz evimə almış oluram. Ona görə hələ səbr edirəm. Biraz da yer yatağında yataq. Yəni ki, mən ondan utanmıram, çəkinmirəm. Yaxşı olar da hər şey. Allah insana sağlıq versin ilk öncə. Can sağlığı versin. Heç vaxt, heç kəs işləməklə heç nə olmur. İşləyərik, qazanarıq, yaradarıq. Elə deyilmi mənim gözəl əzizlərim?
İndi işimiz görək. Çöldə inanırsınızmı? Bir soyuq var. Bunu geyinib çıxdım, amma kutka geyinəsi havadır. Papaq qoyulması, kutka geyinəsi havadır. İncəfər avaşlarımız yaxında gedib gəldim tecənə. Dəhşət soyuq var. Güllərimin yarısını doldurmuşam bu prixojna olan yerə. Yarısı çöldədir, geranlar çöldədir. Üstünə axşam karpqa salmışdım ki, soyuq olmasın. Bir nə qədər də belə pəncərələrə düzmüşəm. Heç nə olmaz, geranlar dözür. İndi xanımlar, yeməyimizi pişirək, axşamı hazır edək. Bu salatı da bir boşlara tökürüm, xəyifdir. İsraf etməyək, təzə qayrışdır. Xaladenika da qoymayacaq. Xaladenika qoyanda uşaqlar soğuk yemək istəmir. Həm dadı qalmır, may ilə gəlir, həm də ki, nə bilim, belə qoyacağım. Axşam olur artıq, birazdan da yemək yanında, orada kimi yaxınlaşanda biz də yiyərik, müş edərik.
Axşam oldu. Orucumu açdım. Allah bütün tuttuğumuz orucu, etdiyimiz niyyətləri qəbul eləsin. Tutmayanlara da qismət etsin. Çay qoydum. Dünəndən lobya supu qalmışdı. Onu qızdırdım. Hazırladığım salatla bərabər onu yiyəcəm. Hələ bu hazır deyil. Qaynayır. Kartuşkasını da vurmuşam. Biraz qaynasın. Göyünü göyərtisini vuracam. Ədviyyatlarını vuracam, olacaq. İndi gedək biz yeməyimizi yiyək. Nüş edək. Uşaqlar yeyibdi. Yoldaşım da yeyib çıxmışdı. 1 saat bundan qabağa. Ona görə istəmirlər hələ. Birazdan su pişəndə yeyərlər. Köbələk supu. Bu da belə. Yeməyimizi yedik. Namazımı qıldım. İndi gedək görək nə iş görürük. Mənim bu balaca civcivim hər yer uçub dağıdıb. Moliçkadan gəldi. Xoş gəldin aşkım. Zəng eləməsəm gəlib çıxa bilmirsən? Başım söhbətləşdəydi. Başın söhbətləşdəydi? O nə deməkdir Ali? Başım qarışdı deyə bilərsən. Söhbət edirdik deyə bilərsən. Başım deyir söhbətləşdi. Nə təşvər? Yaxşı, yaxşı. Onu yığışdırarsan, bax, yaxşı, yaxşı. Yığışdırarım ki, səncə? Конечно. Yemək yeyirsən, yoxsa? Yox, hayır, mən istəyirəm. Yemək pişirirsən? Hə, bənə yeməksiz olarmı? Mən çay töksən. Çay istəyirsən? Mən istəyirəm. Nə istəyirsən? Çay. Yaxşı, qoy bu dəqiqə qoyum, içərik. Sən o zirdini zivilini yığışdırarsan, Ayxan. Yaxşı. Yuxarıda bulursun, aşağıda. Yaxşı. Neçə gündür vloglarımda görünmürsən, Ali? Özüm də bilmirəm. Özün də bilmirsən. Zəng eləməsən, gəlmək istəmirsən. Bu qədər dost tanışmırlar, buna bax. Qaranlıq olubdu. Söhbətləşirdik, bilmirəm. Oynayırdıq. Nə oynayırdınız? Neyse, просто обычно oynayırdıq, değil mi? Futbol. Yoldaydınız mı burada? Gec oldu. O tapışqalarını oğlumun stolun altındadır, buna bax. Gətirin buraya pləkanın yanına yığın. Ayağınıza tapışqa geyinin, tapışqasız durmayın. Eşitdin mi? Hamısını sırala gətir. Ayxan, hayf elə moskoç mənə lazımdır. Gətirim çay qoyun məndə. Birini də balalarımla içim. Tuta bilmirəm. Əlimi ilə kəsdim. Buna bax, bayaq. Görünmür mü? Buna bax. Elə də çox görünmür. Hələ nə görünmür bu? Çox görünmür, amma dəhşət qan getdi. Bir damcı qanım var idi, o da vardı, getdi. Geç görüm o qutunu. Ağırdı mı aşkım? Yox, tuta bilmirəm. Sən də mujik olubsan. Biraz tük. Çaydanımı çıxardacağım dedim, amma dayan, çox doldurma. Amma çıxartmamışam. Çaydanı çıxardanda gərək çaynikimi də dəyişəm. Çaynik də şüşə çaynik olduğuna görə qaz peçin üstünə dünənki vlogumda da qeyd eləmişdim ki, dəmir alasıyam. Dəmirin üstündə dəmləməkdən ötəri. Dəmir də yoxdur deyə çıxartmamışam. Hələ tefaldayım. Aparım bunu da buraya qoyum. İşsiz qalmışsın, değil mi? Və bizim işliyini görsün. Mən də görə bilərəm, değil mi? Sən də balacısın. Nə olsun, sən onu kömək görə bilərəm. Sən dərslərinə məşğul.
Mamulya. Ne oldu aşkım? Hiç ne? Neyse gün uzun gülür. Kalxa bilərsən sabah oturma. Kalkacağım hərdən az 15 dəqiqə olacaq. Deyirlər. Elə pəs söhbətləşmək deyirlər. Ne öyle высокоlar школа, o bu da mı teze şeyler? Техника, безопасность. Может, новостler değiller. Onun için kalkmak lazım. İşte bir nasıl eşitmek. Erken gidip tutardım yemeğini. Hı? Erken gidip tutardı mı? Erken yavaş Neyse, yavaş zaten kalkıyor. Önce kalkmaya kalk. Önce kalktan anası. Sizə nəyi göstərim qızlar? Bugün əşyalarımızı gətirəndə bunu da gətirdim, bu çərçivəni. Orada qoymaq istəmədim. Ən çox da Ali də deyirdi ki, mama götürək özümüzlə. Burada qalsa deyirdi, siz belə atarlar, bununla maraqlanmazlar. Mən də götürdüm. İndi tozlanıbdı, bunun tozunu qəşəng silib, təmizləyib. Buna bir yer tapmaq istəyirəm. İndi bilmirəm, bunu fikirləşirəm. Bax, bunun üstünə mi yerləşdirəm, göydən asam. Bilmirəm, bu tərəfəmə, bax, buramı yerləşdirəm. Neydi o? Çurdum, dağıtdım. Buramı yerləşdirəm. Yoxsa orada mı hündürdə dursun? Bax, burada. Nətər olar? Bu tərəf televizor yeridir. Bəlkə irəlidə televizor zadalası oluruq. Buralara asa bilərik. İndi asıb bunu mən elə bilirəm oraya asım. Oraya mı yaxşı olar, yoxsa bura mı? Amma öncə hələ təmizləyəcəm. Bunu gətirdiyim üçün çox sevincliyəm. Həqiqi. Elə bilirəm ki, hər şeyim var artıq. Orada qalsa mən elə bilirəm, bunu bir, nə bilir, bir tərəfə atardılar, elə belə qalardı, kirli qalardı. Gətirim onu qəşəng təmizləyim, silim. Ondan sonra bir yer asar, taparam. Buradan asası olsa, deşmək lazımdır barını. Onu mən edə bilməyəcəm, qismət edəsi olacaq. Oraya da yenə həmçinə elə lazım olacaq. Yoxsa buramasın. Burada 2 dənə deşik var. Əncə asa bilərəm ki, bura. Yox, buraya da alınmayacaq. Ya da onun üstünə qoyaram. Sürücüb düşərmi ki? Baxarım da bir çara qılarım. Belə şkafın üstünə yerləşdirdim. Amma asmamışam, elə qoymuşam, sökədim. Ki, görüntü olaraq, bax, belə görünəcək. Elə oraya qoyası olacam deyəsən. Məncə onun yeri elə oradır. Eləmi? Sizin fikriniz nədir? Belə. Telefon zaryadkası qutaran kimi, mənim də zaryadkam qutardı, xanımlar. Yüləsini yudum, silləsini sildim, təmizlənəsini təmizlədim, yerləşdirdim. Artıq işim qalmadı demək olar. Qalsa da daha hərəkət etməyə hal hərəkət qalmadı məndə. Zaryadkam qutardı. Biraz da dincəlmək lazımdır. İnsan özünə də vaxt ayırmaq lazımdır. İş, qutaran şey deyil. Təmizlik də bir xəstəlik kimikdir, orayı təmizlə, burayı təmizlə. Özümüz üçün edirik. Əlbəttə ki, təmiz olmaq lazımdır. Hər zaman təmiz yerə mələklər enər. Kirli yerlər şeytan çox olar. Ona görə təmiz saxlamalıyıq, gül qoxulu saxlamalıyıq evimizi, eşiyimizi. Özümüz üçün təmizlik edirik. İntihası qadın da özünə də vaxt ayırmalıdır məncə. Təmizlə, qutarmır. Yer yığışdır, qutarmır. Belə, nə bilim, mən belə düşünürəm. İndi hərə ayrı-ayrı düşünür bəlkə. Hamının fikrinə sayğı ilə, hörmətlə yanaşıram. Bir vlogun da axırına gəlib çatmış olduq. Artıq çəkiş edəmirəm. Nə qədər çəkdim, harayatan çəkdim. Ortaya bir vlog çıxa biləcəkmi, onu da bilmirəm. Amma
Buradan artıq çəkməyə hal hərəkət qalmadı. Uşaqları göndərmişəm yuxarı. İndi gedim, onları rahatlayım, yerlərini açım, yatsınlar. Ondan sonra özüm də biraz uzanım, dincəlim. Çünki artıq ruhsal olaraqmı yorulmuşam, beyin olaraqmı yorulmuşam, yoxsa hərəkət edərəkmi yorulmuşam, o qədər bilmirəm. Başım da çox yorulubdu, hərəkət edə bilmirəm. İndi demirəm, iş qayırıb yoruluram, yox, düşünmək də məni yordu. Ən çox bu kirə tapa bilmədiklərim ərəfədə beynim çox yorulurdu düşünməkdən, fikirləşməkdən. Nə qədər olsa insanın ailəsi var. Əlbəttə kişi də çox fikirləşir ailədə. Amma kişidən çox mən elə bilirəm ki, qadınlar çox fikirləşir. Çünki mən elə idim, çox fikirləşirdim, heç arsızlığa vurmurdum. Kişi də daha saxlasın, uşaqları da, ailəsi də, elə deyən biri də döydüm. Gecə gündüz düşündüm, fikirləşdim. Qurban olduğum Allah dualarımı qəbul etdi. Bizə belə şəraitdə ev qismət etdi. İnşallah öz evimizi də bizə qismət edər. Onun üçün də çoxlu dua edirəm. Allah hər kəsin duasını da qəbul eləsin. Sağ olun, səlamətlə qalın. Gecəniz xeyrə qalsın. Videonu gecə sonlandırırım. Siz nə zaman izləyərsiniz, elə o gününüz xeyirli olsun.